Qarabağ savaşında Azərbaycanın haqlı mövqeyini dəstəkləyən rusiyalı ekspertlər İqor Karaçenko və Maksim Şevçenko oktyabrın 14-də Minsk şəhərində keçirilən Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünə münasibət bildirib. Hərbi ekspert Rusiyanın Milli Müdafiə Jurnalının redaktoru İqor Karaçenko qeyd edib ki, Ermənistan Qarabağ müharibəsinin başa çatmasını ehtiva edən üç tərəfli bəyanatın bətlərini icra etmir. O bildirib ki, əldə olunan razılaşmaya əsasən regiondakı nəqliyyat yolları açılmalı idi. Lakin müqavilənin bu məsələ ilə bağlı bəndləri hələ də icra olunmamış qalır. Stat, bunun başlıca səbəbi Ermənistan siyasi rəhbərliyinin qeyri-konstruktiv davranmasıdır. Azərbaycanın Qarabağ bölgəsində olan bütün qanunsuz erməni hərbi birləşmələri oradan çıxarılmalıdır. Hərbi ekspert Azərbaycanın erməni vətəndaşları haqqında da fikirlərini bölüşüb. O bildirib ki, Azərbaycan vətəndaşı olan ermənilər öz gələcəklərini Ermənistanda yox, Azərbaycanda görməlidir. Stat, Qarabağ erməniləri də Azərbaycan vətəndaşlarıdır. Bu səbəbdən də ermənilər özlərini və övladlarını Azərbaycanın vətəndaş pasportunu almağa həm mənəvi, həm də hüquqi cəhətdən hazırlamalıdır. Statın sonu. Ekspert onu da qeyd edib ki, ermənilər Azərbaycan cəmiyyətinə vətəndaş olaraq tam inteqrasiya olunmaları üçün millətçi ideologiyanı, bütün əvvəlki ehkamları bir kənara qoymalıdır. Stat, Qarabağda ən müasir quruculuq işləri aparılır. Bunlar ermənilər üçün də cəlb edici işlərdir. Minsk görüşü ilə bağlı digər ekspert Maksim Şevçenko da Azərbaycanın mövqeyini müdafiə edən çıxış edib. O bildirib ki, ATƏT-in Minsk qrupu tarixi ədalət üçün heç bir iş görməyib. Stat, danışmaq döyüşməkdən daha asandır. Mən hər zaman bu cür görüşlərə müsbət yanaşıram. Bilirik ki, indiyədək ATƏT-in Minsk qrupu tarixi ədalətin bərpa olunması üçün heç bir iş görməyib. Azərbaycan Prezidenti İlham Əliyevin bu təşkilatın fəaliyyətinə verdiyi qiymət tamamilə doğrudur. Ekspertin sözlərinə görə, tərəflər dialoqun qurulmasına və münasibətlərin sağlamlaşdırılmasına ehtiyac duyurlar. Stat, inanıram və bilirəm ki, Azərbaycan və erməni xalqları sülh istəyir. Azərbaycan iqtisadi münasibətlərin və nəqliyyat dəhlizlərinin qurulması istiqamətində öz addımlarını atıb. İndi Ermənistanın növbəsidir.